Sağlamlığının qeydinə qalan hər kəsi salamlayıram. Səhiyyə televiziyasında tibb xəbərlərini izləyirsiniz. Studiyada sizinlə mənəm Günel İbadova. Dünyada və ölkəmizdə baş verən ən vacib tibb xəbərləri ilə tanış olaq. Ölkəmizdə səhiyyə sistemində innovativ yeniliklərin tətbiqi davam etdirilir. Bunlardan biri də elektron resept qaydalarıdır. Baxaq görə elektron formada reseptlərin verilməsi əczaçılara, vətəndaşlara hansı müsbət və mənfilər gətirdi. Bununla bağlı Azərbaycan Əczaçı Sahibkarlar Assosiasiyasının rəhbəri Azər Xudiyev danışıb, birlikdə izləyək. Bu ildən etibarən Səhiyyə Nazirliyinin səhiyyə sisteminin transformasiyası çərçivəsində əczaçılıq sektorunun rəqəmsallaşdırılması layihəsində elektron epikriz, təqib və izləmə sistemi, elektron resept sistemi və mobil tətbiqləri istifadəyə verilib. Bu informasiya sistemləri əczaçılıq sektorunun rəqəmsallaşdırılması tədbirləri çərçivəsində dərman vasitələri haqqında qanuna edilən əlavə və dəyişikliklərə uyğun olaraq hazırlanıb. Dərman preparatlarının elektron reseptlə istehlakı barədə Azərbaycan Əczaçı Sahibkarlar Assosiasiyasının rəhbəri Azər Xudiyev danışıb. Elektron səhiyyənin tətbiq olunması inkişaf etmiş ölkələrin hər birinin getdiyi bir yoldur. Müasir Azərbaycan dövlətinin də sözsüz ki, bu yolda addımlaması labüddür. Belə ki, bir çox sahələr kimi səhiyyə sisteminin çox mürəkkəb və mütəşəkkil qurumları olduğuna görə və onları idarə etməsi üçün mütləq elektronlaşmalıdır. Network sisteminin daha mükəmməl qurulması vacibdir. Elektron səhiyyə sistemində elektron reseptlərinin idarə olunması bir neçə subyektlərin iştirakı ilə həyata keçiriləcəkdir və onların hər birinin sözsüz ki, maraqları nəzərə alınıbdır bunun üzərində. Yəni, maraq subyektləri dedikdə burada birinci dövlət, ikinci vətəndaş və şirkətlər, ixalçılar və digər qurumlar iştirak edə bilərlər bu subyektlərin sıralamasında. Azər Xudiyev elektron reseptlərin tətbiqinin ölkəmizin səhiyyə sferasının idarə etməsinin daha mütəşəkkil ola biləcəyinə diqqət çəkməklə yanaşı, elektron resept sisteminin və mobil tətbiqinin vətəndaşlar üçün müsbət və mənfi tərəflərindən də bəhs edib. Vətəndaşın marağında olan yüksək keyfiyyətli məhsul almaqdırsa, əczaçı artıq o reseptdə təyin olunan tərkib əsasında onun rəfində olan məhsulları təklif edəcəkdir. Burada sözsüz ki, azad bazar iqtisadiyyatını nəzərə alaraq, əgər vətəndaş özü seçim edə bilər ucuz məhsulunu həmin tərkibdə və yaxud ki, Avropanın daha brand məhsullar, orijinal məhsullarını almaqdırsa, artıq seçim edə biləcəkdir. Amma əgər əczaçı onun haqqında xəbər verərsə ki, belə bir keyfiyyətli məhsullar var bizdə, həm misal üçün ucuz məhsul olaraq 3-cü dərəcələnmiş və yaxud da 4-cü dərəcələnmiş Hindistan və Çin istehsal olan məhsulları aşağı qiymətlə hesablanır tarif şurasında, onları təklif edə bilər, amma misal üçün əgər Avropaya bahalı orijinal dərmanları yoxdursa rəfində, onları göstərməyəcəkdir vətəndaşa və seçim verməyəcəkdir. Hansı seçimi özü məqbul bilirsə vətəndaşa, onu verəcəkdir. Və bu mənada vətəndaşlardan mütləq ki, suallar verilməsi ki, daha keyfiyyətli, daha yüksək texnologiyası olan istehsal ölkələrinin məhsulları varsa, mütləq ki, onları soruşmalıdır. O soruşulmazsa gələcəkdə, ola bilər ki, hansı rəfdə məhsul varsa, onu əczaçı təklif edə bilər alıcıya. Azərbaycan Əczaçı Sahibkarlar Assosiasiyasının rəhbəri səhiyyə sahəsindəki innovativ tətbiqlərin əczaçı sahibkarların fəaliyyətinə təsirindən də söz açıb. İlkin addımlarda bir transformasiya sistemi olduğuna görə daha çox zərbələr əczaçılıq şirkətlərinə və ixalçılara dəyəcəkdir. Əczaçılar üçün müsbət yeganə həllərdən ibarət ondandır ki, əczaçılar artıq hər bir şirkətin eyni təkrarlanan tərkibdə olan məhsulunu rəflərdə saxlamayacaqlar. Özləri düşünürlərsə, biri keyfiyyətli Avropa məhsulu və büdcəyə uyğun olaraq aşağı büdcəli məhsul saxlamaqla özlərinin yatırımlarını, əczaçıxanadakı olan yatırımlarını maksimal səmərəli eləyə biləcəklər bu mənada. Bu günlərin bəlkə də eyni tərkibdə olan 10-15 hətta məhsul var ki, eyni tərkibdə
olmağına baxmayaraq, reseptlərdə gəlinən brend adlarına görə o məhsulları mütləq ki, rəflərdə saxlayırlar. Bu sözsüz ki, iqtisadi cəhətdən əczaçılar üçün sərfəli deyil. Amma artıq iki seçim verə bilərlər, ucuz və yaxud da ki, bahalı istehsal sahələrindən gələn məhsullar, yəni Avropa məhsulları, Amerika məhsulları. Sonda Azər Xudiyev elektron resept tətbiqindən istifadə edənlərin mövcud qaydalara riayət etməsinin vacibliyinə diqqət çəkib. Xatırladaq ki, elektron resept sistemi ölkəmizdə 2024-cü ildən etibarən əhalinin geniş istifadəsinə verilib. Bu ilin yanvar ayının 25-dən etibarən isə Səhiyyə Nazirliyinin rəsmi internet portalında elektron resept linki istifadəyə verilib. Son zamanlar valideynlər bir neçə peyvəndi qısa ara kəsmələrlə övladlarına vurdurmağın immunitetə ziyan olub olmamağı ilə bağlı suallar ünvanlandırır və cəmiyyətdə yaranan bu sualları təbib cavablayıb birlikdə izləyək. Təbib uşaqlarda bir neçə peyvəndin eyni vaxtda vurulması məsələsinə aydınlıq gətirib. Bildirilib ki, eyni vaxtda bir neçə peyvəndin tətbiq edilməsi uşağın immun sistemini qətiyyən pozmur. Uşağınızı təhlükəli xəstəliklərdən qorumaq üçün tələb olunan səviyyədə immunitetin yaranmağının təmin etmək vacibdir. Bunun üçün peyvəndin bütün dozaları profilaktik peyvənd təqviminə uyğun vaxtında vurulmalıdır, deyə təbib rəsmiləri açıqlamada bildirib. Yeddi yaşlı qızın gözünün içərisindən 12 santimetrlik qurd çıxardılıb və qurdun o gözün içində nə işi var imiş sualından cərrah oftalmoloq Leyda Kazımovaya müraciət elədik. Doktor bizə hansı hallarda gözün içərisində bu cür qurdların yaranmağı ilə bağlı ətraflı məlumat verib, eyni zamanda dənizdə, göldə üzərkən, həmçinin hovuzlara gedərkən nələrə diqqət etməliyik, gözümüzü bu qurdlardan necə qorumalıyıq, bununla bağlı ətraflı danışıb birlikdə baxaq. Həkimlər pasientin gözündən 12 santimetrlik qurd çıxardıb. Həştərxanada 17 yaşlı qız sağ gözündə narahatlıq şikayəti ilə təcili yardım şöbəsinə müraciət edib. Vilayətin Səhiyyə Nazirliyindən verilən məlumata görə göz qapağı nahiyəsinin hər tərəfli müayinəsindən sonra ona dərhal helimint diaqnozu qoyulub. Uzunluğu 12 santimetrə çatan helimintin çıxarılması anesteziya təsiri altında aparılıb. Xəbərlə bağlı cərrah oftalmoloq Leyda Kazımova Səhiyyə televiziyasına danışıb. Toplum kimi hiss edirlər. Bu da öz növbəsində özünü doğruldur. Çünki dərhal gözə düşən kimi özünü büruzə vermir. Bəzən də bu 10 santaya qədər uzana biləcək sapvari bir qurtlar, helmintlər bir müddət toplanaraq elə bir diskomfort mühit yaradırlar. Çox təəssüf, bunlar yalnız qapaq altında yox, gözün konyuktivasında, tenon qatında nadirən, amma gözün iç qatlarına da sirayət edə bilirlər. İnsanın birbaşa, bilavasitə görməsinə təsir etməsə də bir çox infeksion proses yarada bilirlər. Əlbəttə ki, onlar xaric olunmalıdır. Doktor Leyda Kazımova bildirib ki, bu xəstəlik həm oftalmoloq, həm də infeksionist tərəfindən müayinə olunmalıdır. İnfeksionist və oftalmoloq tərəfindən müalicə olunmalıdır. Həm lokal, yerli, həm eyni zamanda cərrahiyyə tələb olunursa, həmin yer açılmalıdır və mümkün mərtəbə helmintlər xaric olunmalıdır. Olmasın deyə nə etməliyik? Özümüzə, gözümüzə, üzümüzə və bədənimizə istifadə etdiyimiz bütün mayələrin, suların tərkibinin təmizliyinə əmin olmalıyıq. Sanitar təmizliyə fikir verməliyik. Bilmədiyimiz gölməcələrdə, təmiz olmayan baseynlərdə çimməməliyik. Bu çox vacibdir və üzümüzü yuduğumuz suya fikir verməliyik. Mən burada birbaşa da amöbio dizenteriya yaradan və gözdə amöboid keratit yaradan kiçik hüceyrəli problemə toxunmaq istəyirəm. Bu nə zaman olur? Kontakt linza istifadə edib və üzlərini təmiz olmayan suyu da yuyan insanlara aiddir. Həkim eyni zamanda vurğulayıb ki, dəniz, göl, hovuzlardan istifadə edənlər xüsusilə gigiyenik qaydalara riayət etməlidir. Xanımlar, gecələr az yatmağı tamamilə tərk etmək lazımdır. Baku City Hospitalın kardioloqu Validə xanım Ağayeva deyir ki, 75% ürək xəstəlikləri riski o xanımlardadır ki, onlar gecələr az yatırlar. Ona görə minimum 6-7 saat tam yuxunu yatmaq vacibdir. Doktorumuzun dediklərinə əməl edək və ürəyimizi sağlam saxlayaq.
Yeni aparılan tədqiqatlar göstərir ki, hər gecə 5 saatdan az yatan orta yaşlı qadınların ürək xəstəliyi riski 75%-dir. Amerika Birləşmiş Ştatlarında aparılan araşdırmada gecə 5 saatdan az yatan qadınlarda insult, infarkt, ürək çatışmazlığı və koronar arteriya xəstəliyi kimi ürək damar problemlərinin riskinin 75% artdığı bəlli olub. Xəbərlə bağlı City Hospital-ın kardiyoloqu Validə xanım Ağayeva danışıb. Normal, düzənli vaxtında olan yuxu orqanizmə çox yaxşı təsir edir və yuxunun düzənsiz olması, az olması ürəkdə və ümumiyyətlə orqanizmdə bəzi problemlər yarada bilər. Belə insanlar, hansılar ki uzun müddət yuxusuzluqdan əziyyət çəkir ya da əksinə hansısa bir səbəbə görə gec yatırlar, az yatırlar, onlarda müəyyən dəyişikliklər baş verir. Yəni onlar gün ərzində yorğun olurlar, halsız olurlar, əmək qabiliyyətləri düşür, baş ağrıları olur, yaddaş pozuntusu və başqa problemlər. Demək olar ki, orqanizmdə bütün sistemlərə mənfi təsir göstərir. O cümlədən ürək damar sisteminə. Doktor insanların səhərə yaxın yuxu zamanı infarkt keçirtməsi məsələsinə diqqət çəkib. Yəqin eşitmisiniz ki, infarkt keçirən adamların böyük bir hissəsində bu problem səhərə yaxın yuxu vaxtı ya da gecə vaxtı olur. Nəyə görə? Çünki əgər xəstə gec yatsa, hər dəfə gec yatsa, az yatsa, ürək döyüntülərin sayı artmış olur onda, təzyiqi artır, aritmiyalar, yəni ritm pozuntusu baş verir və infarkta səbəb ola bilər bunların hamısı. Ondan əlavə başqa ürək problemlərinə də gətirib çıxara bilər. Validə Ağayeva yatmazdan əvvəl cip telefonlarından istifadəni də tövsiyə etmir. Çünki sosial mediyaya baxmaq, kimin nə etdiyini görmək bədəndə stimullaşdırıcı təsir yaradır və orqanizmi dincəlməyə qoymur. Ürəyiniz ağrıyırsa, pulsuz həkim yeri deyim, gedin. Baku City Hospital-da fevralın 26-sından martın 2-sinə qədər, səhər saat 10-dan axşam saat 6-ya qədər bütün ürək xəstəliklərinin həkim müayinəsi pulsuzdur. Mütləq öncədən gördüyünüz nömrəyə zəng edin, yazılın və həkimin müayinəsindən tamamilə ödənişsiz keçin. Alimlər beynimizin sevinməyə cavabdeh olan nöqtəsini tapıblar. Bəs görəsən, kədərlənmə yerimiz nə vaxt tapılacaq? Əminəm ki, həmin an dünyanın bir çox ölkələrində hamı məhz həmin nöqtənin aradan qaldırılmağını və yaxud da işləməməyi üçün hansısa bir hüceyrənin öldürülməyini tələb eləyəcək. Amma düşünürəm ki, insan üçün həm sevinmək, həm kədərlənmək çox vacibdir. Əsas odur ki, diri olaq. Alimlər beynimizin istək nöqtəsini tapıb. Sensasion tədqiqat Vaşinqton Universiteti Tibb Mərkəzinin alimləri tərəfindən həyata keçirilib. Onlar beynin qərar vermə alqoritmlərinin nevroloji dövrə və beynin dərinliklərində yerləşən kiçik struktur olan Hannibula vasitəsilə həyata keçdiyini aşkar edib. Amerika alimlərinin tədqiqatının məqsədi kognitiv mükafatların mənbəyini, yəni insanın lazımi informasiyaya çıxış əldə edərkən sevinç hissiyat mexanizmini müəyyən etmək olub. Məlum olub ki, müəyyən informasiyaya olan istək qərar qəbul etmə prosesinə əhəmiyyətli dərəcədə təsir edir. Qeyd edək ki, tədqiqat 824 könüllü arasında keçirilib. Elm və texnika bütün dünyada, bütün sahələrdə inkişaf eləməyə davam eləyir. Səhiyyə də bunlardan biridir. Bu dəfə isə yenilik əməliyyatlara aiddir. Elə bir otaqlar kəşf olunub ki, bu otaqlarda edilən əməliyyatlar dünyanın hər yerindən izlənilə bilər. Həkimlər dünyanın bir ölkəsində olub, başqa ölkəsindəki pasientə müdaxilə edə bilər. Düşünürəm ki, artıq kifayət qədər virtual dünyaya keçid məsələmiz gündəmə gəlir. Cərrah navigasiya sistemi ilə ilk rəqəmsal əməliyyat otağı Samara Dövlət Tibb Universitetinin klinikasında açılıb. Rəqəmsal əməliyyat otağı əməliyyatın gedişatını optimallaşdırmağa, cərrahın iş yükünü azaltmağa imkan verəcək. Kompüter proqramları vasitəsilə sistem və xüsusi tip avadanlıqları idarə olunacaq. Əməliyyat otağından dünyanın istənilən nöqtəsində aparılan əməliyyatları yayımlamaq, həmçinin tibbi arxivlərə, video materiallara sürətlə daxil olmaq mümkün olacaq. Autoplan cərrahi navigasiya sistemləri ilə əməliyyat otaqları inteqrasiya olunub. Sistem cərrahlara əməliyyatları son dərəcə dəqiqliklə yerinə yetirməyə kömək edəcək. Əməliyyat başlamazdan bir neçə dəqiqə əvvəl həkim naviqasiya sistemi kameralarından istifadə edərək əməliyyat olunan nahiyənin sərhədlərini dəqiqliklə müəyyən etmə imkanına sahib olacaq.
Bugün olan səhiyyə xəbərlərimizi izlədiniz. Dünyada və ölkədə baş verən ən vacib tibb xəbərlərini Səhiyyə televiziyasında izləməyi unutmayın. Sosial şəbəkələrdə yazdığınız şərhlər, bəyənmələr və izləmələr üçün xüsusi təşəkkür edirəm. Sizin geri dönüşləriniz sayəsində biz daha məsuliyyətlə çalışırıq. Mən isə xatırladım ki, verilişimizə Baku City Hospitalın baş sponsorluğu ilə baxdınız. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, sağlam qalın.